Biz bilirik ki, indi bütün şərti sərhəddə də Ermənistanla Qarabağın perimetri üzərində də gərginlik pik həddədir. Xüsusən də Həkəri çayın üzərindəki nəzarət buraxılış məntəqəmizdə sərhəd xidmətinin gizlinin yaralanmasından sonraki mərhələdə bütün istiqamətlərdə Ermənistan atəşkəsin dozunu artırıb, xüsusən də bilirsiniz, Naxçıvan istiqamətində mövqələrimizi, xüsusən də Arazdəyən istiqamətindən bizim Sədərək rayonu üzərinə atəşkəsi pozurlar, xüsusən də o zavodun orada inşasının üzərinə, sonra da Azərbaycanı günahlandırırlar. Eyni zamanda dünənlərdə Şuşa istiqamətində də Qarabağın ərazisində təmas vəziyyətində atəşkəsi pozublar. Xüsusən indi bilib bütün bunların hamısı Ermənistanda baş nazirin sorğulanması, komissiyanın sorğulanması prosesi üzərindən, istintak komitəsinin işi üzərindən bu mərhələdə həyata keçirilib. Baxın, istintak komitəsində etiraflar dedirlər müharibənin sonuclarına görə baş nazir əslində öncə etməli, atmalı olduqları addımları sonda ən pis vəziyyətə gəlmələri ilə nəticələndiyini söyləyirlər. Əslində, eyni səhifi, necə ki, 44 günün müharibənin nəticələrinə görə biz 30 illiyinə təklif edirdiksə, ən pis variantı seçib də müharibəni seçdilər, nəticəsi də bugün istintak komitəsində sorğulanırsa, Qarabağ üzərindən, şərti sərhəd üzərindən, sülh sazişi üzərindən eyni səhv yolu gedirlər. Niyə? Nəticəyə gəlinəcəksə, yenə bu nəticədə Azərbaycanın təklif edildiyi şərtlər qəbul edilməsə, Ermənistan ən itkili vəziyyətdə yenə o nəticəyə gəlmiş olacaq. Bu dəfə indi orada Paşinyan mı olacaq, bir başqası olacaq. Yenə istintak komitəsi bunun üzərindən sorğulanmaq keçəcək. Bunların təcrübəsində tarixdən dərs çıxarmama var və indi də onu Azərbaycanla sanki güc dilində danışa biləcək vəziyyətdə olduğu üzərindən davam edirlər. Davam etmələri də həm şərti sərhəddə təmas vəziyyətində Qarabağda bunlar cəsarətləndirən qüvvələr var, hansı ki siyasi bəyanatlarla cəsarətləndirirlər, altını dolduracaq hərbi gücdə yoxdur. İndi bilirsiniz də, Ermənistanın müdafiə naziri bir hərbi heyətlə Fransadadır. İndi orada ona gələcəkdir Ermənistanın silahlanması üzərinə bir sözlər verəcəklər və nəticədə onlar oradan qayıdandan sonra ordularında atəşkəsin artırılması, gərginliyin artırılmasını hiss edəcək. Qarabağdakı Rusiya sülh məramlılar separatçı rejimi rəhbərliyini cəsarətləndirirlər atəşkəsin pozulması üzərinə ki, burada da üçüncü qüvvəyə ehtiyac olsun. Naxçıvan istiqamətində indi Amerikanın bayrağını qaldırmaqla Amerikanın bizim münasibətlərimizi kəskin vəziyyətə gətirməkdə bir niyyətləri var. Əslində bu qədər çox vektorlu siyasi qüvvələrin Ermənistana cəlb olunmasının altından necə çıxacaqlarının bir planları yoxdur. Sərhədlər müəyyən olunmalıdır, demarkasiya, delimitasiya olunmalıdır. Zəngəzur koridoru bizim üç tərəfli bəyanat üzərindən həm Türkiyənin, həm Azərbaycanın hədəfimiz də açılmalıdır. Çünki Ermənistan da bunun kommunikasiyaların açılmasına imkan yaratmasa, bu gərginliyin bu coğrafiyada səngiməsini gözləmək sadələflü olardı. Bu Ermənistan bunun hamısını bildiyi halda indiki zamanda bir qərar verməməklə, bunu zamanı uzatmaqla əslində itirən tərəf Ermənistan olacaq.